Ela küçük gel. Salam dəyərli izləyicilər, hər kəsi xoş gördük. Bizim bir çox izləyicilərimizin xahişi ilə bugün pomidor haqqında, istixana haqqında tam ətraflı məlumat verəcəm. Bizə sual verirlər ki, izləyicilərimiz necə becərirsiniz? Bu haqda tam ətraflı məlumat verəcəm və sonra başlayacağıq yeməyimizi bişirməyə, resept paylaşmağa. Birinci qaydada nə edirik? Vaxtımız yoxdur deyə bu hala gəlib çıxıb. Gördüyünüz kimi istixananın pomidorların alt tərəf yarpaqları yolunmayıb. Bu vaxtında yolunmalı idi. Birini göstərirəm. Əgər sizin istixanada baxın, salxım pomidorlar artıq böyüyübsə də alt yarpaqlar dərhal yolunmalıdır. Bu ona görədir ki, pomidor quru havanı sevir. Bura hava girsin. Yəni istixanada hava az işləyir deyə, külək olmur deyə hava az gəlir və pomidor nəticədə küflənir. Bunun səbəbi isə belə deyək, axşamdan istər-istəməz yarpaqlardan nəmişlik yaranır. O nəmişlik salafanın yuxarı tərəfinə yapışır. Səhər-səhər bizim xəbərimiz olmadan o damcı şəklində düşür hamısı pomidorun, baxın, belə duranda bu hissəsinə. Burada su qalır və başlayır həmən o duzlu su, həmən bu pomidorun bu hissəsini saraltmağa, kifləndirməyə. Bunu vaxtında yolmaq lazımdır ki, pomidorlarımız bu vəziyyətə gəlib çıxmasın. Və indi yolunma qaydasını göstərirəm sizə. Bayaq qeyd elədiyim kimi aşağı salxımın yarpaqları ətraf bucağında hamısı qoparılır. Əgər ikinci salxım da artıq böyüyübsə də bunun da yarpaqlarını tamamilə qopardırıq ki, hava işləsin ki, bizim pomidorlar bu vəziyyətə gəlib çıxmasın. Sonra keçirik ikinci hissəyə. Əgər buradakı salxımda pomidorlar balacadırsa da, biz bunu yolarıqsa da, yarpaqları qopardarıqsa da, bu pomidor vaxtından əvvəl dəyər. Ona görə də nə edirik? Bu salxımla, bu salxımın arasında bir dənə yarpaq saxlayırıq. Salxımın altında bir yarpaq, üstündə bir yarpaq, digərini yenə qopardırıq. Bu formada. Yəni, necə olmalıdır? Bir salxımın arasında bir yarpaq qalmalıdır. Sonra keçdik, salxımdan sonra bir yarpaq saxlayırıq. Digər çiçəkdirsə də orada iki yarpaq saxlayırıq. İkinci qayda nədir? Pomidorun bu yarpağını qopardanda bunu aşağıya çəkmək olmaz. Baxın, əlinizin bu barmağınızı alt tərəfindən qoyursunuz, üstündən basırsınız və yuxarıya tərəf, yəni altdan yuxarı qaldırırıq. Əgər biz bunu, mən bir dənəsini izah eləyəcəm. Əgər biz bunu bu formada qoparsaq, baxın, pomidorun gövdəsini zədələmiş oluruq, yarpağı bununla barabar gəlir. Ona görə də bir də göstərirəm. Bu formada tuturuq, bu barmağımız alt tərəfindən yuxarı basır, yəni yuxarıya tərəf və bu barmağımızdan da qopardandan sonra yuxarı dartırıq. Üçüncü qayda nədir? Pomidor daha çox məhsul gətirmək üçün, baxın, bu pomidorun kökləri belə üzdə qalmamalıdır. Əgər belə hissələr aşkarlasaz, mütləq dibini torpaqla doldururuq. Bir də pomidorun iki yarpağın arasından, baxın, burada balacadır. Görürsünüz, burada balacadır. Amma burada artıq yaddan çıxıb böyüyübdür. Bu pomidorun böyüməsinin qarşısını alır, yəni qüvvəsini itirir.
Bir də nəyə qeyd edeyim? Burada ən baş tərəfdə olanlar bəzən adamı alladır. Bax bu hissəni qopardırsınız. Bu hissəni qoparsanız artıq pomidor bundan artıq yekələnməyəcək. Diqqətlə fikir verin ki, yəni ən axırıncını qopartmayasınız. Yəni bu yarpaqların arasından çıxan bax belə bir artıq biz deyirik biz buna. Bunları qopardıq. Salam dostlar, xoş gördük hər birinizi. Bu günlərim, bu da mənim öz şəxsi reseptimdir. Bir yemək hazırlayırıq. İnşallah ki, yaxşı alınar. Bunun üçün bizə lazımdır toyuğun döşəti, malati, qoyun quyruğu,
bugün bu mənim öz şəxsi reseptimdir. Toyuq qiyməsindən, ət qiyməsindən tərəvəzli paxlava hazırlayırıq. Paxlava formasındadır. Çəkilmiş ətdir, quyruqdur, soğandır, duzdur. Pul biber əlavə edirəm. Kəklik otu. Suya duz dökürük qaynasın. Kökü duzlu suda pişiririk. Beləcə bütün adam basırır. İçini eləcə, bax eləcə çıxardı, bir qaba basırır. İtburnu çiçəyidir. Çay dəmləyir. Bu xəş. Darçın. Biyan kökü. İtburnu çiçəyi. Sarı biberlə qırmızı biberi bir qarışdırırıq. Xiyarla yaşıl biberi bir.
kökü isə tək. Bunların hamısına mayonez vururam, ayrı-ayrılıqda. Bir taxtanın üzərinə streç açırıq. Üzerini yağlayırıq turu yağla. İlk öncə toyuğun ətini 2 hissəyə bölürük. Eyni bərabər şəkildə streçin üzərinə yayırıq. Axırıncı etap. İki lay ət elədim, 2 lay toyuqdan elədim. Biraz ketçup sürtürük. Üzərindən köklə mayonezi hazırladığımız salatı.
İkinci laya əti qoyuruq. Biberlə, yaşlı biberlə xiyar tökürük arasına. Yenə də toyuqdan olanı qoyuruq. Bir də qırmızı biberlə sarı biber tökürük. Ən üst qatına ətdən olanı qoyuruq. Bellissimo. Samir. Gel çay iç. Burnu belə eləyir də rəngini. Çayını iç kız. Yedi çiçeği.